basım. Hakkım var deyinem Qarabağlıyam. Bir yana aranlı, biri dağlıyam. Ey namert, əlindən sinə dağlıyam. O yaşıl baş sonalı, bölümü qaytar. Ağdam kimi doğma elimi qaytar. Muğam aləminə səfər eyləsən, Arifdən, Qədirdən kimə söyləsən, Şahmalı əhdiyi gülü eyləsən, Səxavət deyilən zilimi qaytar. Ağdam kimi doğma elimi qaytar. Ellərə yayılan xudu sorağı, Yelmarın, Zeynalın sönməz çırağı, Qartal tək dağlara olan marağı, Şahmar tək danışan dilimi qaytar. Ağdam kimi doğma elimi qaytar. Qurbanın tarı ilə bülbül ağladı, Zabul Qasım öldü eli dağladı. Ay Allah verdi, rəmiş ömrünü sinə bağladı. Ürəyi üşüdən telimi qaytar. Ağdam kimi doğma elimi qaytar. Mən Allahdan arz edirəm, Ağdamı, bax bu birliyin sayəsində özümüz döyüşüb, özümüz alıb, özümüz qaytaraq. Heç kəsin bizə Ağdamı alıb verməyi ehtiyac deyil. Hamısı döyüşən uşaqlardır, hamısı vuruşan oğlanlardır. Hələ bunların arxasında yüz minlərlə bu cavan oğlanlar var. Mən bir dəfə bu yaxınlarda bu birliyi də orada da görəndən sonra mən hamı bilir ki, vaxtında mən belə bir şeir yazmışam. Döyüşlər gedən vaxtı, qırılıbdır vuran qolu Ağdamın. Onun üçün də günləri deyirəm ki, o qollar yetişir, həmişə mən demişəm bu sözü. Deyirəm, o qollar yetişəcək və ömrü boyu düşmənlərə meydan oxuyan Ağdam öz sözünü deyirsin və deyəcək də inşallah. Oğullar Allaha şükür, yetişib, yetişir də. Allah Teala'dan arz edirəm, Allah bu birliyi çox görməsin. Bu birliyi çox görməsin. Mən Abbağa demirəm, burada oturan bütün qardaşların hamısına qurban olur. Onlar ki, Ağdamın adını qoruyurlar, onların hər biri mənim üçün böyük bir səcdəgahdır. Çünki Ağdamın adını qorumaq, İndi birazdan Allah qoysa deyəcəm, təzə şeir var, bir yaxınlarda Allah verdi. Qurufda, Şahbaz müəllim, qurufda mən eşitdim. Gördüm, qoy xayş eləm, amma eşitdim. Qurufda mən bir dəfə eşitdim, bir neçə vaxt bundan əvvəl, haradasa bir ay yarım, iki ay bundan əvvəl olardı. Kim olduğum sözün açıb, nəsin səsinə qulaq astım. Dedilər ki, Ağdam haqqında ilçin bütün Ağdamın adını indiyənə qədər qoruyan oğlanlarımız olub. Ağsaqqallarımız olub. Rey kimi oğul 27 yaşında dünyasını dəyişir. Dedilər ki, onlar haqqında bir şeir yazmaq, bilmirəm, kiminsə dedi ki, kiminlə başlayayım. Həmin vaxtı Elə qoy yeri gəlib, yeri gəlmişəm, mən bunu deyim. And olsun Allaha, həmin vaxtı bu şeir yazılır. Xayiş edirəm, hamıdan bir balaca da qulaq asaq. Bu təzə şeirdə, ona görə mən bunu yüzündən oxuyuram. Sizə qurban olun. Yaxşı-yaxşı anlasınlar sözümü. Zaman-zaman qorumuşam düzümü, yəni düzlüyümü. Haqqa doğru tuşlamışam gözümü, qiymət verib ağızlarda dada mən, Ağdamlıyam, əyilmərəm yada mən. Qara bəbir, İrbaracastadan, Qara bəbir, şef vəlini görənlər, reylə dostluq edib ömür sürənlər, hanı Allah verdi kimi ərənlər, Qurbanam, qoruduqları ada mən. Ağdamlıyam, əyilmərəm yada mən. Firid Asif, hüqarımdır, əyilməz. Qara Bilal,
kele şahin döyülmez. Armatür məzahir yaddan silinməz. Qaçaq Hüseyni vermem bada mən. Adamlıyam, eğilmərəm yada mən. Xantamaz Elxanın olub dünyası. Yılmarın, Cabbarın dərin zəkası. Sarhaclı hümbətin ayrı mənası. Qaşın kimi atılaram, o da mən. Adamlıyam, eğilmərəm yada mən. Meyci kimi erenlerim olubdu. Eldar gedir, gözlerim de dolubdu. Önce güller bağlarımda solubdu. Başım çekip çok görmüşem qada mən. Adamlıyam, eğilmərəm yada mən. Ala Yağub, elden gedən bir zaman. General Erşadı bürüdü duman. Əzrail Xosrova vermədi güman. Şahin kimi geçəcəyəm, dada mən. Ardamlıyam, eğilmərəm yada mən. At Yusif, Şəmili elə getirdim. Peti İsmaili yada getirdim. Zəfər kimi neçə oğul itirdim. Bəh-bəh deyib təndirlərdə cada mən. Ardamlıyam, eğilmərəm yada mən. Qoca Namik təsəllimdir ürəkdə. El yükünü o daşıyır kürəkdə. Ay Şahbaz itməz onunla kəsilən çörəkdə. Şirin canı edəcəyəm fəda mən. Adamlıyam, eğilmərəm yada mən. Yenə zaman üzümüzə güləcək. Yerlərinə neçə oğul gələcək. Qəhrəman da gülə gülə deyəcək, şad gündə sevinirəm, şada mən, ardamlıyam, eğilmərəm, yada mən. Allah bizi eləsin ki, heç bir yada eğməsin Allah bu ardamlıları. Amin inşallah, amin. Sözü bu şiirdən sonra sahib qardaşıma verib, sahibin zəngyoları səsini işləyək.